26 ay və 2200 manatda ilkin ödəniş. Vəsə. Var, любой maşın varımdır. Sadəcə bu jackpotun jackpotudur. Yəni bu qiymətə, bu ilk ödənişlə ölkədə mümkündür də, yəni ikinci bir maşın olsun. 268 min kilometrdədir, mildə yox. Kilometrajdadır. Maşına deyim də nə lazımdır. Salon ximçik olunmalıdır. O biri təkərlərində şişka var. Təkərləri əladır. Prosta bir dənə də polirovka. Vəsə. Qalan motor, korobkası zadı hamısı çiçək kimidir. Bu dəqiqə 15.200. 15 min. Konkret. 2015-in полный fullu, 2 motoru, bəli. 2200 ilkin ödəniş, 26 ay, üzr istəyirəm. 620 manat. Təcili. Hə? Samat bir dəqiqə yox. Yəni yoxdur da o qiymətə. Bunun bəs indi оформить ortada bəs. Hə? Belə budur. Perevodu nə qədərdir bunun? Onu kim verəcək?